Salam, hörmətli YouTube kanalı və Instagram izləyicilərimiz. Masazır qəsəbəsində 2 otağa düzəldilmiş, təmirdən çıxmış, təmirdən sonra yaşayış olmamış mənzilimiz satışa çıxmışdır. Çöl qapısı da dəyişilir. Mənzilə daxil olaq, mənzilin içinə tanış olaq. Mənzil bir neçə il bundan qabaq təmir olmaq. Ancaq heç vaxt yaşayış olmuyor. 2 otağa düzəldilir. Girişdə sağlıcaq boşalır. Mətbəx. Yataq otağımız. Mənzildə heç vaxt yaşayış olmadığına görə biraz çirklidir. Bu da zalımızdır. Açıq eyvanımız da var. Hala olarak açıq eyvanımız da var. Mən eyvanla da sizi tanış edeyim. Açıq eyvanımız. Dəyərindən aşağı qiymətə satılır. Real alıcılarla ortak məxrəcə gəlmək olar. Əlavə məlumat üçün aşağıdakı nömrələrə zəng edeyim. Evimiz haqqında məlumat ala bilərsiniz.